izleyiciler, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Rusiyanın xalq artisti Gogol adına Moskva Dram Teatrının aktrisası Svetlana Mikhailovna Bragarnik şənbə günü 79 yaşında vəfat edib. Sfiras xəbər verir ki, bu barədə teatrın mətbuat xidmətindən məlumat verilib. Bragarnik, Barıt, Şeytan, Çıraq filmlərində rol alıb. Borokko, Kiçik Faciələr və bir çox başqa tamaşalarda da oynayıb.